Bakı Karatedo Akademiyası 2019-cu ilin yekunlarına həsr olunmuş tədbir keçirdi. Qalanyusun məlumatına görə Bakı Olimpiya Stadionunun konfrans zalında təşkil olunan tədbirdə Akademiyanın prezidenti Vüsal Abdullazadə və fəxri prezidenti Məmməd Əliyev və dəvət olunmuş müxtəlif qurumların nümayəndələri iştirak edib. Vüsal Abdullazadə ilk olaraq qonaqları salamlayıb və bu ilin yekunlarına dair məlumatı qonaqların və medianın nəzərinə çatdırıb. Akademiyanın rəhbəri 2019-cu ildə 7 yarış keçirdiklərini sözlərinə əlavə edib. Bu yarışlarda Karate Light Contact və full kontakt versiyası daxil olmaqla ümumilikdə il ərzində keçirilən turnirlərdə ölkənin 4500-dən çox idmançısı mübarizə aparıb. BK 2019-cu ildə ölkə xaricindəki yarışlarda uğurla çıxış edib. Portuqaliya və Gürcüstanda keçirilmiş dünya çempionatında ölkəmizə 5 qızıl, 2 gümüş və 2 bürünc medal gətirmişik. Həmçinin il ərzində müxtəlif beynəlxalq turnirlər və dünya kuboklarında ümumilikdə 78 medal, 32 qızıl, 16 gümüş, 24 bürünc qazanmışıq. Akademiyanın idmançıları ölkədəki yarışlarda 250-dən çox medal əldə edib. 2019-cu il BK üçün uğurlu olub. Ölkədə bütün qurumlar akademiyamızı rəsmən tanıyıb. Bu da bizim uğurumuzdur. Düşünürük ki, 2020-ci ildə daha çox uğurlara imza atacağıq. Tədbirin davamında fəxri prezident Məmməd Əliyev qonaqları salamlayıb və hər zaman akademiyaya dəstək olacağını söyləyib. O, cənab prezidentin qeyd etdiyi sözləri bir daha vurğulayıb. Biz hər zaman gənclərə dəstək olmuşuq və bundan sonra da akademiyaya və digər gənclərimizə də dəstək olmağa hazırıq. O, Bakı Karatedo Akademiyasının uğurlu layihə olduğunu və bir sıra nailiyyət qazandığını diqqətə çatdı. Akademiyanın həm prezidenti, həm də müəllimi olan Vüsal Abdullazadəyə tələbələri tərəfindən mükafat da təqdim olunub. Daha sonra müxtəlif nominasiyalar üzrə mükafatlar təqdim olunub. BK-nın fəxri prezidenti, baş prokurorluğun mərkəzi aparatının rəhbəri prokuror ədliyyə müşaviri Məmməd Əliyev ilin adamı fəxri adı ilə təltif edib və digər mükafatlar da təqdim olunub. Tədbirdə televiziya və media nümayəndələri də təltif edilib. Bunların siyasında Qalanyus xəbər portalı ilin ən yaxşı xəbər portalı kimi təltif olunub. Daha sonra akademiyanın idmançıları Nihat Hüseynli, ilin döyüşçüsü, Zahar Mirzəzadə ilin idmançısı, Səid Rüstəmov, İbrahim İbayev və Jasmin Xəlilova ilin ən perspektivli döyüşçüsü adına, Ziyəddin Nağzadə isə ən çox uğur qazandığı üçün xüsusi olaraq fəxri fərmana layiq görülüb. Tədbirin sonunda 2019-cu ildə uğur qazanan bütün idmançılar təltif olunublar. Bugün 2019-cu il ilin yekunları ilə bağlı hesabat konfransımız oldu. Həmçinin il ərzində yanımızda olan bütün fəal məşqçilər, yüksək nəticə qazanmış idmançılar və il ərzində bizə mənəvi dəstək göstərən, qayğı göstərən bütün şəxslər və media nümayəndələri hər biri təltif olundu. Mükafatçıların sayı 150-dən çox oldu. Biz 2019-cu il ərzində bir çox uğurlara imza atmışıq. İl ərzində keçirdiyimiz yarışların sayı respublika daxilində 9-dan çoxdur. Hansı ki, bu yarışlarda 4500-dən çox idmançı öz qüvvələrini sınamışdır medallar uğrunda. Həmçinin biz beynəlxalq yarışlarda iştirak eləmişik. Bunlardan ən mötəbəri Portuqaliyanın Caldas de Rayna şəhərində dünya çempionatıydı. 4 idmançımız qatıldı bura. Mirzəzadə Zaur qızıl medal qazandı, Hüseyni Nihat gümüş medal, Səid Rüstəmov və İbayev İbrahim isə bu yarışdan bürünc medalla qayıtdı və yenidən 2019-cu ilin noyabr ayında Gürcüstanın Tiflis şəhərində dünya çempionatı keçirilmişdi. Burada da idmançılarımız 6 nəfərdən 4 nəfər qızıl medal, 1 nəfər gümüş, 1 nəfər idmançımız isə bürünc medal qazanmışdı. Yəni, bu il ərzində uğurlarımızın sahibi bol olubdur. Biz də sizlərə təşəkkür edirik ki, media tərəfdən siz bizlərə dəstək olursunuz. Təbii ki, sizlər olmasa, sizlər bizə dəstək olmasaz, bizim uğurlarımız yəni yerdə qalar, işıqlandırmasaz, yəni bu uğurların heç kəs şahidi olmaz. Biz idmançıların, biz məşqçilərin də inkişaf eləməsində sizlərin də rolu böyükdür. Mən sizlərin hər birinizə təşəkkür edirəm.